Yeni Gəncə yaşayış massivində Mircəlal Paşayev küçəsində baş verib. Vaz 2106 markalı avtomobili ilə hərəkətdə olan 28 yaşlı şəhər sakini Tofiq Quliyev, yolu keçmək istəyən 54 yaşlı Daşkəsən rayon Əmirvar kənd sakini Qafqaz Rəhimovu və 45 yaşlı Daşkəsən rayon Quşçu kənd sakini Etibar Bağırovu vurub. Sürücü yaralıları dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırıb. Qafqaz Rəhimovun vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Etibar Bağırovun vəziyyəti isə orta ağır qiymətləndirilir. İlkin müayinə zamanı vurulan şəxslərin sərxoş olduqları bəlli olub. Fakt araşdırılır. Avtoqəza nəticəsində travma almış iki nəfər şəxs gətirilmişdir. Xəstələrdən biri travmatoloji yük şöbəsinə müalicə olunur. İkinci bir xəstə kəllə beyin travması olduğuna və vəziyyətin ağırlığını nəzərə alaraq reanimasiya şöbəsinə köçürülmüşdür. Hal-hazırda onun üzərində müayinə və müalicə aparılır.